Yaxam, keçirilən sorğu nəticəsində 2017-ci ildə Azərbaycanda keçirilən Formula 1 Grand Prix mövsümün ən yaxşı yarışı seçildi. Maraqlıdır ki, yəni sizcə ölkəmizdə keçirilən yarış digərlərini hansı cəhətlərdən arxada qoydu? Bəli, biz çox qürur hissi ilə bunu bildiririk ki, 2017-ci ildə keçirdiyimiz Grand Prix mövsümün ən yaxşı Grand Prix-si adına layiq görüldü və bunu beynəlxalq mətbuat, beynəlxalq fanatlar qeyd eləyir və səsvermə nəticəsində bu deməli qiymət verildi bizə və bu məlumatı dünyanın ən nüfuzlu kütləvi informasiya vasitələri Guardian 21 milyon izləyicisi var ay ərzində, Times, Daily Mail, Almaniyanın Bild, İsveçrənin Viasat kimi nüfuzlu media qurumlarında artıq qeyd olundu. Ona görə biz çox fəxr hissi ilə bunu bildiririk və bu bizim üçün ölkəmizin tanınması baxımından növbəti bir addımdır və çox önəmli bir imkandır. Bizim Grand Prix əgər yadınızdadırsa çox həyəcanlı keçmişdi və başladığı ilk andan etibarən sona qədər izləyiciləri belə stres vəziyyətində yaşadırdı. Çünki çox maraqlı Grand Prix idi. Həm bizim trakın konfiqurasiyası ilə qurulub ki, maraqlıdır. Həm ötmələrə imkan var, həm sürətin artımına imkan var, həm ən dar döngəmiz var. Yəni kifayət qədər maraqlı və çətin bir konfiqurasiyamız var və bu baxımdan da bu il biz bu yarışı gördük. Yarış həm qəzalar olurdu GP2 zamanı, Formula 2 yarışları zamanı, həm də ki, yadınızdadırsa, Ricardo'nun ötməsi idi son döngədə, Stroll'un podiuma çıxması idi ilk dəfə olaraq, Vettel ilə Hamilton'un toqquşması, bütün bunlar bizim yarışı çox maraqlı idi. Yarışımız bir neçə dəfə dayandırıldı, safety car, yəni maşınlar çıxmışdı traka və s. kimi məqamları var idi və ümumiyyətlə, Vettel ilə Hamilton toqquşması isə sezonun sonuna qədər, mövsümün sonuna qədər bütün mətbuat konferanslarında demək olar ki, yada salınırdı və bu mövzuda yenidən danışıqlar gedirdi. Ona görə bizim Grand Prix maraqlı keçmişdi və əgər yadınızdadırsa, bizim Grand Prix günündə, yəni bütün bu sadaladığım belə deyim, məqamlara görə Twitterdə Azərbaycan GP hashtag-i 3 saat ərzində birinci yerdə idi, global Twitterdə. Yəni bu milyonlarla insana çıxış deməkdir yəni ki. Ona görə biz indi çox doğrudan da çox fəxr hissi ilə bu Grand Prix-ni yadımıza salırıq. Üçüncü ildir ki, Bakı Şəhər Halqası Əməliyyat Şirkəti Formula 1 yarışlarını təşkil edir. Artıq Azərbaycanın özünün ənənəsi və özünə məxsusluğu yaranıb, özünün təcrübəsi yaranıbdır. Siz Azərbaycan Grand Prix-sində azarkeşlər və komandaların diqqətini daha çox cəlb edən özünə məxsusluq nədir? Bilirsiniz, doğrudan da elədir. Biz 2015-ci ildə, 2016-cı ilin yarışı üçün hazırlaşanda digər Grand Prix-lərə səfər edirdik, onlardan çalışırdıq nələr isə öyrənək və çox həyəcanla gözləyirdik ki, görəsən biz bütün bunları eləyə biləcəkmi? Çünki bilirsiniz ki, Formula 1 qlobal bir tədbirdir. 20 ölkədə keçirilir, bu sezonda elə oldu və 20 ölkə arasında seçilmək çox çətindir. Yəni, həm də ki, Azərbaycan təqvimə daxil olan zaman skeptik yanaşanlar da var idi ki, bəli, Formula 1-ə ümumiyyətlə Azərbaycan lazımdırmı və Azərbaycan Formula 1 lazımdırmı? Lakin indiki məqamda mən tam belə deyim, əminliklə söyləyə bilərəm ki, biz bir çox şeydə digərlərini hətta üstələyə də bildik. Məsələn, bizim əyləncə zonamız Formula 1-də olan ən böyük, ən zəngin əyləncə zonalarından biridir. Həm özü-özlüyündə Bakı çox gözəldir, bulvar ərazisi çox gözəldir. Biz ora bir Formula 1 abu havası əlavə eləyirik və ona görə digər tərəfdən əyləncədən sonra konsertlərimiz olur. Media üçün yaratdığımız şərait, məsələn, həm kokteyl, həm medianın gəldiyi andan etibarən qarşılayırıq. Şəhərimizin bəzədilməsi baxımından, şəhərimizdə tam olaraq, məsələn, hava limanından inərkən insan görür ki, bu Formula 1 şəhəridir. Yəni ki, bayraqlar olur, bütün o branding olur. Digər tərəfdən, məsələn, bizim tikinti işlərimiz çox kompleksdir. Bir var ki, şəhərdən kənarda hazır bir trekdə yarışı keçirmək asandır. Biz şəhərin mərkəzini yaşayan canlı bir şəhəri Formula 1 trekinə çevirmək məcburiyyətində qalırıq. Burada, məsələn, insanlara narahatçılıq törətməməliyik. Burada elə eləməliyik ki, alternativ yollarımız olsun. Məsələn, hansısa bir qəza olarsa, hansısa bir tip qurumu gəlib həmin o qəza prosesinə girməsi üçün və s. Yəni, bu baxımdan bizim təşkilatçılığımız doğrudan da artıq 2 il keçəndən sonra biz bunu qeyd eləyə bilərik ki, bir çox hallarda digərlərindən geri qalmır, hətta üstələyirdi.
Bizdə yenə də işlədiyimiz bir məqam fanat bazasının artırılmasıdır. Yəni ildən ilə görürük ki, fanatlar artır və gələcəkdə də bunun üzərində iş gedəcək. Çünki bu yeganə bir məqamdır ki, bizdə digərlərindən ola bilsin bir qədər geriyə qalırıq. Digər məqamlarda yox. 2018-ci ildə Azərbaycanda keçiriləcək Formula 1 yarışının tikinti quraşdırma işlərinə nə zamandan start veriləcək? 2016-cı ildə Grand Prix zamanı bizim tikinti işlərimiz çox böyük idi. Yəni həm asfalt qatını tamamilə yeniləməliydik 6 kilometrlik ərazidə. Həm tribunalar, təhlükəsizlik bariyerləri, bütün bunlar quraşdırma işləri aparılmalı idi. İkinci il bundan daha rahat oldu. Asfalt qatı tək bu Əziz Əliyev Niyazi küçəsində yeniləndi, qəmbərdaşları olan hissədə. Bu il ondan da azdı işimiz, çünki gördüyünüz kimi pit binası tam olaraq qalıb, biz onu sökməmişdik. Təhlükəsizlik, o beton bloklar bir ərazidə qalıbdır. Digər tərəfdən asfalt qatı tam olaraq yenilənibdir. Ona görə biz indidən etibarən tikinti işlərimizə başlayırıq, yavaş-yavaş görəcəyik. Lakin tikinti işlərimizin miqyası, məsələn, əvvəlki illərdən müqayisədə daha azdır. Sadəcə olaraq insanlara narahatçılıq törətməmək üçün mərhələli şəkildə bunları görürük. Bilet satışları necə davam edir? Noyabrın əvvəlindən etibarən biz bilet satışına start verdik və həm beynəlxalq, həm Azərbaycan vətəndaşları üçün, həm beynəlxalq fanatlar üçün biletlər indi satışdadır və ilk kampaniyamız endirim kampaniyası idi. 20% endirimlə biletləri əldə etmək olar və bu kampaniya dekabr ayının 31-nə qədər qüvvədədir. Nəticələrdən razıyıq indiki mərhələdə. Məsələn, keçən il eyni vaxtda müqayisə eləsək, görürük ki, indi daha çox, daha artım var. Məsələn, ilk onluğa daxil olan ölkələrdən birinci yerdə Böyük Britaniyadır. Məsələn, Böyük Britaniya fanatları doğrudan da çox aktivdirlər, çox bilet əldə olunur o ölkədən. Sonra Niderland var, Rusiya var, Azərbaycan var, Gürcüstan var. Bu ölkələr ilk onluğa daxildir. Bundan sonra artıq kampaniyalarımız olacaq, lakin ən böyük indirim məhz indiki mərhələdədir. Ona görə indirimlə bilet almaq istəyənlər indi əldə eləyə bilərlər biletləri. 2018-ci il Formula 1 Azərbaycan Grand Prix-sinin könüllülərin seçimi başa çatıbmı? Bəli, könüllülərin qeydiyyatı başa çatıb artıq. Artıq bizim kifayət qədər güclü könüllü bazamız var. Yadınızdadırsa, keçən il biz aktiv könüllüləri Monza-ya Grand Prix-yə səfərə göndərmişdik. Bu ildə eyni proqram olacaq. Biz onları çox güman ki, Monaco-da Grand Prix-yə göndərəcəyik və bununla bağlı işlərimiz gedir. Könüllülərimizin təlimləri başlayacaq. Təlimlər daha çox daha professional səviyyədə keçiriləcək. Dil bilikləri mütləqdir. Leadership, kommunikasiya bacarıqları və s. sahələrə aid olan təlimlər olacaq və ümumilikdə 3000 nəfər könüllünü bu il biz cəlb eləyəcəyik. 2018-ci il Azərbaycan Grand Prix-sinin yeganə dəyişikliyi əyləncə zonasında olacaqdır. Bu dəyişikliyi zərur edən səbəblər nədir? Bilirsiniz, biz hər zaman çalışırıq ki, nəsə yenilik bir qataq. Elə bazı şeylər var ki, onlar qalacaq. Məsələn, oyun zonalarıdır, Formula 1-ə aid olan o promo materialların satış məntəqələridir, yemək, içmək zonalarıdır və s. Lakin biz hər il çalışırıq ki, müəyyən şouları artıraq, konsertləri artıraq, hansı yeni bir əyləncələri artıraq. Bu baxımdan və biz hər il Grand Prix-dən sonra müəyyən araşdırmamız olur ki, bilet alıb gələn insanları daha çox nə cəlb elədi, nəyi bəyəndilər, nəyi bəyənmədilər və onun əsasında yeni planımızı qururuq. Bu il əsas dəyişikliyimiz odur ki, konsertlərimiz Kristal Hall-da keçiriləcək. Yəni, əgər yadınızdadırsa, 2 il konsertlər bulvarda keçirilirdi, açıq havada. Bu il, növbəti il artıq hava şəraiti ilə bağlı biz bunu özümüzü sığortalamaq üçün daha çox Kristal Hall-a keçiririk. Lakin əyləncə zonamız eyni olaraq qalacaq bulvarda. Media nümayəndələrinin akreditasiyası prosesinə nə zamandan start veriləcək? Bəli, media nümayəndələri üçün elə bu həftədən etibarən biz akreditasiya prosesinə start verəcəyik. Yəni, çox güman ki, yaxın zaman ərzində siz bunu eşidəcəksiniz və növbəti ayda artıq bayramdan sonra çox güman ki, yanvarın ortaları üçün mütləq olaraq təlim də keçiriləcək və bundan sonra bir neçə dəfə təlimlər keçiriləcək. Yəni, biz çalışacağıq ki, jurnalistlərlə yaxından bu prosesi keçək ki, məsələn, problemi olan, akreditasiya üçün ərizəsini göndərə bilməyən, hansısa bir səbəbdən texniki problemləri olan jurnalistlərimizə dəstək olaq. Öz tərəfimizdən çalışacaq ki, bu il daha çox jurnalist akreditasiya alsın. Məsələn, 2016-cı ildə az idisə, 2017-ci ildə daha çox idi artıq yerli jurnalistlər.
növbəti ildə əminəm ki, daha çox olacaq. Bizim həm beynəlxalq, həm yerli jurnalistlərin sayı. Yenə də bu prosesi biz sizinlə birgə keçirəcəyik. Qran Prinin vaxtının dəyişilməsi hazırlığa necə təsir elədi? Əlbəttə, bizim qrafiklərimiz dəyişibdir. Məsələn, 2 ay öncə biz başlayırıq Qran Priyə və bütün işlərimizi də elə qurmuşuq ki, bu vaxtda hazır olaq. Və əlbəttə, yəni ki, vaxt çox olanda daha çox işləri görmək imkanı olur hər bir şöbənin. Lakin biz çalışacağıq ki, elə eləyək ki, bu heç bir halda bizim hazırlıqlarımıza təsir etməsin. Çünki komandamız hazırdır. Çünki artıq təcrübəlidir komandamız. Ona görə aprel ayı üçün hazır olacaq əlbəttə ki. Bundan öncə keçirilən hər iki Qran Pri həm təşkilatçılıq, həm də idman baxımından bütün dünyanın diqqət mərkəzində oldu. Çox danışıldı. 2018-ci ildəki yarışdan nə gözləyirsiniz? Bilirsiniz, biz təşkilatçı olaraq hazırlıqlarımızı görürük. Lakin biz gözləyirik ki, pilotlar da məharətlərini göstərsinlər və Grand Prix ən azı bu il olduğu səviyyədə qalsın. Yəni, çünki adətən Grand Prix-in necə keçməsi pilotlardan asılı olur və ona görə əminlik və ümid eləyirik ki, bu növbəti ilki Grand Prix-də maraqlı olacaq, həyəcanlı anlar yaşadacaq fanatlara, gözəl bir şov olacaq. Ona görə və eyni ilə də əyləncə proqramımız, eyni ilə də konsert proqramımız gələn bütün insanların zövqünü oxşayacaq. Nigar xanım, sonuncu sualımı verirəm. Sizcə Formula 1 yarışları Azərbaycana nə qazandırıb? Məncə, bu son Grand Prix-mizdən sonra artıq bəlli oldu ki, həm tək Formula 1 Azərbaycana yox, həm də Azərbaycan Formula 1-ə lazımdır. Çünki doğrudan da biz təqvimdə çox maraqlı və özünə məxsus yerimizi ala bildik. Yəni, Formula 1-in artıq hətta skeptik yanaşan bütün fanatları Azərbaycana tamamilə başqa bir gözlə baxdılar və biz elə bilet satışımızdan da görürük ki, artır gündən günə. Ölkəmizə nə verdi? Ölkəmizə əlbəttə ilk öncə diqqət verdi. Dünya mediasının, dünya fanatlarının, milyonlarla auditoriyası olan Formula 1 fanatlarının Azərbaycana diqqətini verdi. Və həm turizm baxımından siz görürsünüz ki, ildən ilə daha çox insan gəlir ölkəmizə. Həm Formula 1 yarışı zamanı, həm Formula 1-dən sonra, yəni il ərzində də. Bütün bunlar onunla bağlıdır ki, Formula 1-in çox güclü bir auditoriyası var, çox auditoriyası var, milyonlarla. Yəni Formula 1 sezonunu 500 milyon insan izləyir il ərzində. O baxımdan, yəni Azərbaycan tamamilə başqa bir mərhələyə addım atdı və əlbəttə turizm baxımından, yəni ölkəmizdə biznesin inkişafı baxımından bir çox imkanlar açdı. Və digər tərəfdən avtoidmanın inkişafı baxımından, yəni biz görürük ki, fanat bazası artır, məsələn, avtoidmana həvəskarları artır, yəni ölkəmizdə daha çox populyarlaşır bu sahə. Düşünürük ki, çox şey verdi cəmi 2 il ərzində və bundan sonraki illərdə də yəni Azərbaycanı tamamilə başqa bir mərhələyə qaldırmağa malik olacaq biz. Nigar xanım, çox sağ olun, təşəkkür edirəm sualınızı cavablandırdığınıza görə. Sizə uğurlar arzulayırıq.